Bərdədə yerli istehsal olan tüksüz pambıq toxumunun səpinə başlanıb. Bu toxumların qiyməti idxal olunanlardan xeyli aşağıdır. Yetişmə müddəti də digərlərindən azdır. Ölkədə ilk dəfə yerli istehsal olan tüksüz pambıq toxumunun səpilməsinə başlanıb. Bərdədə təcrübə məqsədilə səpilən toxumlardan ilk çıxış da alınıb. Ucardakı zavodda emal olunan tüksüz çiydin qiyməti xaricdən alınan toxumlardan xeyli ucuzdur. Ucar rayonunda istehsal edilən toxumun artıq bölgələrdə kütləvi səpini həyata keçirilir. Fermerlər bildirir ki, xaricdən gətirilən tüksüz toxumun qiyməti ilə yerli tüksüz toxumlar arasında xeyli fərq var. Xarici ölkələrdən, xüsusilə Türkiyədən gətirilən tüksüz toxumun 1 kiloqram 5-6 manat arasında dəyişirsə, yerli istehsal edilən toxumun qiyməti 1 manat 50 qəpik 2 manat arasında dəyişir. İndiyədək tüksüz toxum xarici ölkələrdən alınırdı. Bu ildən isə yerli istehsaldan istifadə edilir. Tüklü toxum sahəyə 55-60 kilo səpilir. Tüksüz toxumsa 20-22 kilo civarında bəs edir. Onların qulluğu ikisi də eyni olarsa, yəni vaxtı-vaxtında şumlanması, aratı, herbisitlərlə, gübrələrlə verilməsi və kultivasiyası 3 dəfə də suyu olduğu tərzdə 40-45 sentner məhsul əldə etmək olur. Bərdədə bugünədək 300 hektar sahədə tüksüz toxum səpilib və bitiş alınıb. 110 hektar ərazidə isə toxumçuluq sahəsi yaradılıb. Keçən il əkilən pambıqların, Türkiyədən gələn toxumların, pambıqların yığıb emal eləmişik. Ondan alınan toxumu Ucar rayonunda tüylü toxumu tüysüz formasında hazırlanıb, Türkiyədən gələn toxum formasında da hazır olub yerlərə səpilib. Yaxşıdır, həm ucuzdur qiyməti, həm də bitişi xaricdən gələn toxumdan 2 gün qabaq çıxımı tezdir. Bu toxumlar effektli olsa, yeni sahələr yaradılacaq və xarici ölkələrdən toxum gətirməyə ehtiyac olmayacaq.